Respublika Diagnostika Mərkəzi özünü 5-ci mərtəbədən atan pasientlə bağlı açıqlama yayıb. Mərkəzdən Oxaza verilən məlumata görə, xəstənin laborator göstəriciləri və əməliyyatdan sonra köçürülmüş böyrəyinin vəziyyəti normal və qənaət bəxş olub. Martın 1-də müayinə olunmaq üçün Respublika Diagnostika Mərkəzinə müraciət edən 1976-cı il təbəllüdlü Gülməmmədov İlkin Şubayoğlu bütün zəruri müayinələrdən, həmçinin psixiatr baxışından keçib. Sentyabrın 23-də xəstə əməliyyat olunaraq ona böyrək köçürülüb. Oktyabrın 5-i normal vəziyyətdə evə yazılıb. Xəstənin əməliyyatlə bağlı bütün xərcləri Səhiyyə Nazirliyi tərəfindən ödənilib. Qeyd etmək istərdik ki, böyrək köçürmə əməliyyatından əvvəl hər bir xəstə və donoru psixiatr müayinəsindən mütləq şəkildə keçir. Xəstə aldığı immunsupresiv müalicə ilə bağlı bir sıra narahatlıqlar yaşadığından yenidən müayinə olunması üçün oktyabrın 9-da xəstəxanaya yerləşdirilib. Həmin tarixdə noyabrın 7-sinə kimi aparılan müalicə nəticəsində xəstənin ümumi vəziyyətində yaxşılaşma müşahidə olunub. Xəstənin laborator göstəriciləri və əməliyyatdan sonra köçürülmüş böyrəyin vəziyyəti normal və qənaət bəxş idi. O xəstəxanada müalicə olunduğu müddət ərzində, həmçinin intihar hadisəsinin baş verdiyi gündə də ailə üzvləri ilə görüşüb. Yaxın günlərdə evə yazılması planlaşdırılırdı. Dünya statistikasına görə, xroniki böyrək çatışmazlığından əziyyət çəkən və böyrək transplantasiyası icra olunmuş xəstələrin 25%-i ağır depressiv vəziyyətdə olur. Bununla bərabər, dünyada aparılan ciddi statistik araşdırmalarına görə, xroniki böyrək çatışmazlığından əziyyət çəkən xəstələrin 21%-ində suisidial cəhdlər qeydə alınır. Dünya üzrə xəstəxanalarda baş verən suisidial hallar isə 6.1% təşkil edir. Qeyd edək ki, pasient Gülməmmədov İlkin noyabrın 7-sində müalicə olunduğu xəstəxananın 5-ci mərtəbəsinin pəncərəsindən özünü yerə atıb. O aldığı xəsarətlərdən vəfat edib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır.